dostlar, həftənin cümə günüdür və Gül kimi şovunu izləyirsiniz. Ekranda əyləşən və burada oturan hər bir kəsi salamlayıram. Xoş gördük, dəyərli dostlar. Deyirəm, həftənin cümə gününə gəlmişik. Özü də havalar da bat artıq isinib, istirahat eləməyin vaxtıdır və həftənin bax bu gününə gəlib, 5-ci günə gəlib çatanda adam ümumiyyətlə deyir ki, işləməyim, elə oturum televizorun önündə və yaxud da ki, haradasa bir açıq havada nəsə gözəl bir konsertə baxım, istirahat eləyim. Elədir ki, odur kanalı dəyişmək, dəyərli dostlar. Çünki bugün iki cütlü olacaq, iki cütlüyümüz və bir gözəl ifaçımız olacaq. Bugün sevgililər günüdür, həmçin Azərbaycanda sevgililər günü kimi qeyd olunur. Ona görə fikirləşdik ki, sevib sevilənləri dəvət eləyək, elə də elədik. Dəyərli dostlar, xəbərlərimiz də var bugün, maraqlı xəbərləri. Elə ilk olaraq istəyərdim ki, bayaq sevgililər gününü səsləndirdim ki, bugün sevgililər günüdür və onun bir tarixçəsini də qeyd etmək istəyirəm. 30 iyun Azərbaycanda milli sevgililər günü kimi illərdir ki, artıq qəbul olunub və keçirilməkdədir. Bugünün tarixi 1990-cı il 20 yanvar faciəsi zamanı həlak olan İlham və onun şəhid olmasına dözməyib özünə qəsd edən həyat yoldaşı Fərzənin toy günü ilə əlaqədardır. Müğən, bax, hal-hazırda onların görüntüləri 33 il keçib. Ümumiyyətlə, belə sevgi indi varmı, yoxmu, bilmirəm. Yəni, bunu da müzakirə eləyərik biz birazdan. Və ümumiyyətlə, bu əvvəlki sevgililər deyirlər qalmıb. İndi bilməm, əvvəllər nətər sevgi olub sözünü açıqıb. İndi həmişə biz görmüşük ki, atalarımızdan da, babalarımızdan da şikayət edirdilər öz dövrlərindən. Deyirlər ki, yox, əvvəllər tam başqa idi, əvvəllər tam başqa idi. Amma məncə elə həmişə eyni şey olub. Sadəcə olaraq insanlar yavaş-yavaş dəyişməkdədir. Amma 30 il bundan qabaq nə sevgi idisə, mələ gəl, indi də həmin sevgidir. Yox, razısınız, siz yaşda ən azından 30 il bundan qabaq ki, 50 il bundan qabaq ki və 10 il bundan qabaq ki sevgilər arasında fərq var mı? Var. Poldu. Pul həmişə oldu. Arşın mallarına baxmamısınız. Pulun var, var. Pulun varsa gələrəm. O vaxt da deyiblər də. O vaxt deyiblər ki, qız evdə oturmalıdır. Həyat yoldaşı onu təmin eləyəcək. Yəni, mənə elə gəlir ki, bu həmişə olun. Ya, o müəyyən bir dövrdə oldu bizdə, bu Sovet dövrünün müəyyən bir vaxtında haradasa o baş-başa söhbəti o dövrdə olub. Ondan qabaq elə qadınlar evdə oturub, kişilər işləyirdilər, xanımlarını yalnız ya su dalınca göndərirdilər, ya da ki, həyəti süpürmək, yəni başqa belə, nə deyim, valla. Yo, Leyli və Məcnunda Leylini işə göndərirdilər, yox, o da oturacaqdı evdə də, yəni qovuşsaydılar bir-birinə. Hələ gəl ki, həmişə eyni şey olur. Azərbaycanda da, xaricdə də. Yəni, pul həmişə önəmli bir şeydir, münasibətdə. Çünki pul olmasa, bir il, iki il, üç il, artıq o uşaq olandan sonra o uşağa baxmaq var, orada problemlər çıxır. Nə isə, mən uzun uzadı bu barədə danışmayayım. Qonaqlarımız gəlib, qonaqlarımızı qarşılayaq. Əli qonaqlarımız Gültac və Hüseyin Əlili cütlüyü. Xoş gəlmişsiniz Gül kimi şoya, necəsiz? Axşamınız xeyir, yaxşı, necə olar? Gül kimiyik. Yaxşı, çox şükür. Tək həmişə Gül kimi olasız. Həm teatrda bir yerdəsiz, həm evdə bir yerdəsiz. İşlə bağlı belə teatrda qıskancılıqlar olmur. Olursa da kim daha çox qıskanır? Mənim cavabım, biz o mərhələni çoxdan keçmişik. Belə bir şey yoxdur, amma ümumilikdə diqqət var, bu da çox xoşdur. Bir-birimizi hər gün axtarırıq, bunu göstərmirik ki, bu qısqanclıqdır. Bunu belə göstərir ki, biz bir-birimizin qeydinə qalırıq, gün ərzində bir-birimizi axtarırıq, harada olduğumuzdan məlumat topluyuruq. Mənə elə gəlir ki, bu da elə bilavasitə qısqancığın ən gözəl təəridir. Həm də ki, qısqancıq özü çərçivə daxilində olanda, yəni qədərində olanda daha gözəl olur. Yəni qədərindən çıxanda artıq o pis formalaşır. Onun üçün də mən buradan üzümü tuturam qısqanan insanlara çox qısqanmıyım. Yəni çərçivə daxilində olsa daha gözəl olar. Mən illərdir Hüseyin bəy, Gültac xanım sizi səhnədə izləmişəm. Hüseyin bəy o qədər çevikdir ki, o qədər dinamikdir ki,
Məncə yaş baxımından siz heç, siz onsuz da gözəlsiniz. Hüseyin bəyə mən belə 30 yaş verərəm. Neçə yaş var Hüseyin bəyin? Neçə yaş verirsiniz Hüseyinə? 30? Bəli, 30. Bu cavan yaraşıqlı oğlanın nə az, nə çox. 41 yaşı var. 41 yaşım oldu iyunun 10-unda. Heç vermək olmaz sizə 41 yaş, maşallah. Yaxşı baxıram da ona. Yaxşı baxırsınız. Mən şahidiyəm. Gültaç xanım bizim verilişlərin birinə gələndə həmişə əli dolu gəlirdi. Gözəl keklər pişirirdi, qəşən yeməklər pişirirdi. Çoxu deyir ki, işləyən adam, aktrisa, müğənni ev işlərini çatdırmır. Sizcə bu bəhanədir, yoxsa doğrudan belədir? Əlbəttə ki, bəhanədir canım mənim. İstəyən hər şeyi çatdırar. Yəni, yetər ki, bunu istəyəsən, o ki, qaldı o keklara, o biş düşə, Hüseynə baxan deməz ki, onları yiyir. Çünki o düzgün qidalanır və aktiv həyat tərzi keçirir. Mən də bu neçə il ərzində gördüm ki, onu özümə çatdıra bilmirəm. Bilirsin, mən əvvəl biraz çəkiliydim. Çalışıram ki, özüm onun çəkisinə düşüm də biraz. Sizə son sualım və sonra gedək studiyamıza. Rol təklifi gələndə, özünüz öz qərarınızı verirsiniz, yoxsa mütləq məsləhətləşirsiniz? Mən mütləq Hüseynə məsləhətləşirəm ki, Hüseynin mənlə məsləhətləşməyinə ehtiyac yoxdur, amma əmin olun ki, mənlə məsləhətləşir. Alqış düşür sizə, doğrudan da möhtəşəm cütlüyüsüz. Gedək studiyamıza, növbəti qonağımız birazdan olacaq. Gedək. Xoş gəlib, səfalar gətirib bizim dostlarımız və bəyək bir məlumatı da deyəcəkdim sizə. Elnar Xəlilovun yeni bir klipi və mahnısı işıqızı görüb. Hər kəs içində bir dəli ilə yaşayır. Xeyirli olsun, Elnar. Bilmirəm, bəlkə Elnar içindəkini boşaltmaq istəyib, amma hər insanda dəli var. Bir bağaca dəlilik ola bilər, amma əməli başlayan belə... O dərəcədə olmaz məncə. Nəyəsə, qonaqlarımız artıq gəlib və istəyərdim ki, hər ikisini bir yerdə dəvət edəyim. Çünki cütlüydü sevgililər günündə. Onları ayrı salan deyilik. Beləliklə, 50 ailəsindən Gültaç Əlili və Hüseyin Əlili gəlir, dəyəli dostlar. Ay, xoş gəlmişsiniz. Təşəkkürlər. Buyurun, əyləşin. Təşəkkürlər, çox sağ olun. Yəni, siz həmişə belə ələlə falan... Əyləşmə oradan? Gəl, gəl. Mən oturacaqdım, daha ev yox. Mən ev oturaram orada. Sizin yerinizə göz dikib adəyəsən. O yerdə nəsə var, hamı ora çək. Deyirəm, bu həmişə belə ələləsiniz, yoxsa... Neçə ildir? Maşallah, 15 ildir. 15 ildir. Nə qədər? 15. Bu teatrdır, yoxsa? Xeyr, bu həqiqətdir. Real, gördüyünüz və görünən tərəfi. 15 il ərzində belə bezməmsiniz bir-birinizdən ki, belə var? Yox. Dəqiq olsun. Dəqiqdir. İndi sizə üzümü tuturam, inanırsınız? Biz səhnədə aktoruq da, həyatda biz... İnanırsınız? Sonuçda insanıq. Kimdir inana? Sən inanırsan? Səhnədə aktorsuz? Çünki səhnədə artistdir bizə, yəni aktoruq, amma mən həmişə, yəni birinci gündən Gültaç xanıma demişəm ki, səhnədəki qaldı səhnədə, amma artıq evdən içəri girdisə, biz artıq, sən Gültaçsan, mən də Hüseynəm, sən mənim yoldaşım, mən də sənə həyat yoldaşım. Yəni, teatr falan qaldı işdə. Artıq bu bizim evimizdir və yuvamızdır və çalışaq ki, yuvamızı qoruyaq. Mən çox maraqlı, bu teatr aktorları evdə özlərini necə aparırlar? O teatrdakı o pafısı varmı? Hüseyin əslində çox ciddi insandı, amma bəzən elə zarafat eləyir ki, Cavid, mən bilmirəm sizə nə dərəcədə ifadə edəyim fikrimi ki, siz mənə inanasınız və mən anlayasınız ki, elə bir zarafat eləyir ki, onu heç kim eləməzdir. Mən görürüm, görürsən, bu ciddi kişidir bu zarafat eləyən. Sadəcə, onun mənə evdə... Çağırma forması var, mənim adım var da. Öz adımı Gültaç deyəndə baxmıram, amma o adı çağıran kim mən dönüb baxıram. Nə ad deyilə? Nəkə deyək? Deməyək, yaşı deməyək. Nəsə bir əzizləmə deyil, yoxsa tam başqa bir əzizləmə deyil. Nəsə bir kobud... Kişadıdır mənə dediyim. 15 ildən sonra mı yarandı, yoxsa əvvəl nə var idi? 13-cü ildə. 13-cü ildə artıq Aytaç sənə...
Məsəl üçün, özür istəyirəm, Gültay sənəm vidadi kimi görsənir, yoxsa necə? Yox, bir zarafat olmuşdu, yəni o adla bağlı. Elə o gündən sonra mən başladım ona, yəni elə müraciət eləmək. Yəni oradakı zarafatdan sonra oldu. Məsələn, düşürsən çörək almağa, qayıdırsan elə. Əzizim, mən gəlmişəm, xoş gəlmişsən, olur mu belə? Yox, məndə heç səhnədə yəni elə çox önəmirəm mən. Təbii oynamağa danışırsınız. Real həyatda normal insanlardır. Təbii ki, təbii ki. Belə səhnədə də normal aktyorlarıq. Əzim necəsən? Nə var, nə yox? O başqa. Əzizim necəsən? Artıq qalmayıb mı belə söhbətlər? Xeyr, bizim teatrda əvvəldən yoxdur belə söhbətlər. Nə gözəl. Onda sizin teatra tez-tez gəlmək lazımdır. Mütləq. Sabah. Yox, bürsü gün, məsəl üçün, mənim tamaşam var. Amerikalı Kürəkən adlanır tamaşa. Xalq artisti İlham Namik Kemalın quruluşunda və baş rollarını onun, mənim və Səmədzadə Xəsliyevin ifa etdiyi tamaşadır. Çox gözəl bir tamaşadır. Tamaşaçıları və sizi dəvət edirəm. Təşəkkür edirəm. Onda növbəti qonağımız da bizim hazırdır. Gəlin, bağlanaq Şəbnəmə, görək. Gül kimi şovda növbəti qonağımız elə Gül kimi xanım Ellada Eyvazovadır. Buyurun, Ellada xanım, necəsiz? Xoş gördük sizi. Xoş gördük, çox xoş gördük və bu cür gözəl təqdimatdan sonra necə ola bilərəm? Çox-çox təşəkkür edirəm. Mənim maşallah, siz özünüz də çox gözəlsiniz. Çox sağ olun, var olasınız. Ellada xanım, sizin mahnılarınızı dinləyirik, amma mənim ən xoşuma gələn mahnı həyat yoldaşım mahnısıdır. Onu kimi həsr edəmsiniz? Əslində, mənim sevdiyim insan olmadığı üçün, ümumiyyətlə, şəxsi münasibətlərdən danışmadığım da üçün onu deyə bilərəm ki, insan ilhamlanması üçün və sözləri özüm yazmışam deyə yetərdir ki, oradan da iki sevən cütlüyə baxasam. Mən onu bir toya girmişdim, onların sevgisini gözlərində görüb yazmışdım. Çox gözəl, onların sevgisindən ilhamlanıb belə mahnı yazmışsınız. Ellada xanım, həm də aparıcısınız. Aparıcı olaraq özünüzü müğənni kimi necə təqdim edərsiniz? O qədər gözəl təqdim elədiniz ki, mən bu sözlərin yanında digər bir təqdimat fikirləşə bilmədim. Çox sağ olun. Ellada xanım, yeni mahnılar olacaq bugün? Bugün yeni Işıq Üzü görən nəğməm olacaq və ən sonda hələ ki, heç kimin dinləmədiyi bir nəğmə olacaq, eksklüziv olaraq. Elə isə gedə studiyamıza həmin mahnını eşidək. Nə gözəl, Ellada da gəlir və bizim qədər ilə siz də mahnı yüklədirsiniz. Bəli, bizim işimiz ondan ibarətdir. Çünki həftənin 5-6 bazar günləri bizim tamaşalarımızda 46 nəfərdən ibarət orkestr var. Çünki biz həm oynayırıq, həm oxuyuruq canlı olaraq və həm də ki, təbii ki... Yox, müğənni kimi fəaliyyət göstərirsiniz yoxsa? Təbii ki, mən özüm yarışmada olmuşam, yəni bilirsiniz. Hansı yarışmada olmuşam? Yəni, qonşu kanalların birində. Hansı kanalda? Bizdə kanal adı çəkməyə problemi yox. Bəli, ATV-də Yeni Ulduz. Yeni Ulduz neçədə? 5-finalçılar. 5-də olmuşam həm, Hüseyin Əliyli. 11.37. 11.37. Nəsə, məsələm yəni. Elvin Əhmədov, o da mənim qrup yoldaşım idi onda. Elvin uqmuşdu, İlhamə. Elvin. İlhamə bizdən qabaq idi. Elvin Əhmədov. Bizim Elvin bu... Yox, o Abdullayevdir. O Abdullayevdir. Salamlıya. Elə bir ki, İlhamə gəli 5-də olmuşdu. Yox, 4-də idi, bizsə 5 idik. Aha. İlhamə gəli 4, 5. 5 elə bir ki, bir az sönü keçmişdi, amma yox. Yox, yox. Əksinə 5 yeni oldu. Kim var idi 5-də? Hüseyin, Elvin, Nurəli, Sevinç Musayeva. Aysel Əlizadə, Şəkili Elvin, elə deyirlər ona. Aha. Aydın. Aydın. Aysel Əlizadə 5-də idi. Aysel Əlizadə 5-də idi. Büsalə aparırdı onda. Büsalə aparırdı. Hə, yadıma düşdü. Amma belə də, bəs Aysel Teymurzadə neçədə idi? O da orada idi, yoxsa? O sizdən sonradır. Yox, o qabaq olardı. Kim, kim? Aysel Teymurzadə. Teymurzadə, o deyəsə, yox, bizdən sonra idi. Sonra mı ola bilməz, sonranı mən aparmışam ona görə. Hə, onda olmadan aparmışam. Bizə qədər... Ola bilər. Olar, olar. Ha, yeni ulduzu keçmirsənsə, onda əl olar. İndi kimdən ifa alacaq biz ilk olaraq? Fira xanım, bir məlumat verin mənə. Gültaş xanımla, nə gözəl, nə gözəl. Biz bugün duetlər oxumağı planlaşdırmışıq. Bildiyim qədərilə duet gələcək. Çünki adətən bizi bir yerdə dəvət eləyəndə diri-ki duetlər yaxdı. Nə gözəl. Ər etiraz eləmirsiniz əlbəttə. Yox, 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 yox. Ay, təşəkkürlər, möhtəşəm, möhtəşəm. Mənə gəlir ki, öz mahnılarınız da var da. Bəli, var. Yəni, sırf sizin üçün yazılan mahnılar. Yox, sırf bizim üçün yazılan mahnı, Hüseyin üçün yazılan mahnılar var, amma bizim duetimiz yoxdur və köhnə mahnıları yeni aranjmanda oxumuş.
başda. Eylin, çox maraqlı görsənəcək. Və bu mahnıları hamı oxuyur da, yəni ona görə deyirəm. Başda. Yəni, özəl mahnılar olanda, özəl mahnılardır. Yəni sizin əyninizə bir var ki, gedirsiniz, məsələn, hazır paltar alırsınız, bir də var əyninizə tikilən paltar. Onda daha yaxşı olur. Mən növbəti qonağımızı dəvət etmək istəyərdim, dəyərli dostlar. Artıq o da aparıcı olub və MTV-də yeni bir verilişi açılıb, bu barədə də ondan söhbət eləyəcək, amma yenə də biz onun müğənni kimi çox istəyirik. Ellada Eyvazova gəlir. Niyə? Nə olub? Mənə? Bir balaca nasazlığım var üstündə sağlıq. Nə olub? Bir balaca nasazlığım var, ona görə yerməyimdə belə xanım-xatın ağır-ağır yeriyirəm. Nə nasazlığım var, nə olub ki? Xranki xəstəliyi də ağırlaşıb, belə deyək. Göndərək səni kəpəzə. Göndərək. Göndərək. Göndərək, gəlin özümüz də bir yerdə gedək. Həftən birinci günü mütləq qeyd eləyək. İndi reklama keçək, reklam arasında görüm nə problemdir, onu həll eləyərik. Reklamlar. Gül kimi qonaqlarla gül kimi şovun davam etməkdəyik biz və reklam arası burada o qədər maraqlı söhbətlərimiz getdi ki, efirə getsəydim, mələ gəlir. Top reytingdə olmuş olardıq, o cür söhbətlər orada olmuş olsaydı. Bəli, bəli, xeyirli olsun verilişin. Təşəkkürlər, xeyirli günün olsun. İnşallah bir gün bir yerdə olarıq. Əslində, çox gözəl bir verilişdir. Daha öncə vurguladığım kimi anonsda da bu, yəni hər kəsin verilişidir. Çünki bu verilişin əsasında 2 saat olaraq canlı gedir. 3-dən 5-ə qədər həftənin 5 günü. Biri-birindən gözəl təbriklərimiz, səsləndirəcək xoş sözlərimiz, toy günlərini bizimlə birlikdə canlı efirdən qeyd edə bilirlər. Eyni zamanda bizim efirə canlı zəng vura bilirlər və SMS-lərini də göndərir WhatsApp üzərindən, biz isə onları səsləndiririk. Və musiqili qonağım olur deyə, musiqili qonağımla birlikdə canlı ifadə edirik. Deyirəm ki, valla bizdə də belə veriliş var, amma belə tərifləyə bilmirik. Siz mənim çağırım problem deyil, sizin də veriliş tərifləyə bilmirik. Deyirəm, salamlar verilişidir də elə, yəni... O deməkdir ki, təqdimatdan çox şey asılıdır. Yox, eyni zamanda vurgulayacağımız bir məqam da var. Yəni, misal ki, o qədər olur ki, bizim hər birimizin gözəl bir şeirlər yazdığımız məqam olur, ətrafımızda ola bilər. Ki, böyük bir sevgisindən insan gənc yaşlarında, gənc dediyimiz yəni yaşa baxmır, qəlbi gənc olan insan da ola bilər. Ki, sandığında evində qoruyub, saxladığı belə üzə çıxarda bilmir, sevgisini gizlədir, öz yazdığı misralardan haradasa təvəzzükarlığından çəkinir, onları bizə göndərir, biz onu bütün dünyaya səsləndiririk. Bu anonim də ola bilər, bu ünvanlı da ola bilər və ən əsası həftənin sonunda ən gözəl sevgi şeirini yazan insan bizdən hədiyə də qazanır. Mən sənə baxıram, elə bil ki, Android sistemi ilə çalışırsan. Qarışıqdır, Windows-da var, Android-da var. Windows-un последний versiyasıdır deyə, yəni son versiyası olduğuna görə donma, ilişmə yoxdur, yubanma yoxdur, gözləmə yoxdur, suallarda da problem yoxdur. Sofia var idi, gətirmişlər. Robot Sofia, yəni süni intellektlə falanla. Sən nətər belə danışırsan, maraqlı-maraqlı. Hələ gör, biraz bir canım ağrıyır, ağrımasa nə inəyərdim? Studiyada dirəmək, ağrımasaydı tumbaların üstündə rəqs eləyirdim. Yaxşı ki, studiyada. Reklam arasında xayiş eləyirəm, xəbər eləmin, deyin, çəkiliş gedir. Sizin soyadınız 50-dir. Bu soyadla bağlı problem yaşadınız yoxsa yox? Yenə olduz vaxtı oldu. Ondan yekunlaşdı. Ondan yekunlaşdı. Sizdə bu... Mən həmişə, söhbət əgər Qorxmaz bəydən gedirsə, hələ indinin özündə də hələ də elə bilən insanlar var ki, Hüseyin Qorxmaz Əlilinin oğludur. Bu belə deyil. Qorxmaz Əlilinin əslində oğlu da çox istedadlı aktordur. Bilmirəm, indi siz tanışıyorsa yox, amma çox istedadlı aktordur. Çox, çox istedadlı aktordur. Mən harada oldumsa, bu soyadla məni təqdim eləyəndə, Qorxmaz bəyin özü də, bacısı da, həyat yoldaşı da məni çox böyük sevgi ilə, çox böyük sayğı ilə qarşıladı. Hətta bacısı mənə deyirdi, gəlinmişsən, gəlinmişsən belə deyirdi. Mən heç bir problemim olmayıb, nə deyim vallax. Mən Hüseynə ailə qurandan sonra əli ilə olmuşam.
Hüseyin'in de yeni ulduz vaxtı olmuştu. O da aralarında çözdüler. Qorxmaz Bey soyadını değişti. Əlilli Canzade elədi. Ha, sən onda ilk zərbəni öz zərbə götürmüşsən de elə bilin ki. Bu yeni ulduz bitəndən sonra nə dəyişdi sənin həyatında? Bax, yeni ulduzda ulduz idin. Yəni o heç yəni, ulduzluq həyatı. Şəhərə çıxırsan hamı tanıyır, ara gedirsən hamı tanıyır, qapılar açılır. Və birdən-birə deyirlər ki, məsələn, qalib. Kim olmuşdu sizdə qalib? Bəyək. Elvin Əhmədov. Elvin Əhmədov. Hə, Elvin Əhmədov yeni ulduzun qalibidir. Sponsorlardan hədiyəsini götürdü. Elvin Əhmədov qayıtdı evinə. Və ondan sonra nə baş verir? İşte, yəni mən finala çıxmamışdım. Yəni ikilikdə deyildim. Hı-hı. Bu belə. Amma yəni yeni ulduz yarışması mənə yəni çox məni tanıtdı. Yəni günün bu günə qədər də məsələn o yarışmada məni tanıyırlar, izləyiblər. Səs göndərən ki falan beşmədi. Yəni elə şeydir. Amma yeni ulduz yarışmasına qədər mən artıq teatrda işləyirdim, peşəkar səhnədə oynayırdım, oxuyurdum. Yəni mən artıq ora gedəndə peşəkar bir yerdən getmişdim. Hı-hı. Onun üçün də amma yeni ulduz yarışması məni Azərbaycanda tanıtdı bir ifaçı kimi və artıq 25 ildir ki mən səhnədəyəm. Artıq çox şükür ki prezident mükafatçısıyam. Artıq yəni rollarım maşallah çoxdur. Yəni teatrda belə deyək də ən öndə gedən gənclərdənəm. Yəni baxmayaraq ki mənim 41 yaşım var. Amma yəni belə onun üçün də bu günə görə gənc yaşını bilirsiniz də nə qədərdir? Bilirəm. Hə. 30. Amma mən yəni amma mən 41 yaşım olsa da özümü 14 yaşında kimi hiss edirəm. Aha. Nə deyim vallahi. Bax bu məqamda bizim verilişdə alqışların səsi gəlir. Gəlin biz də alqışlayaq. Doğrudan da gözəl kəlmə idi. Update çox gözəl alınıb sizlə. Oxumaq yoxsa oynamaq? Hal-hazırda yoxsa? Yox, ümumiyyətlə içində oynamaq. Oynama. Çünki mən 9 yaşından ki rəqsə gedmişəm, peşəkar rəqqasam həm də. Rəqs mənə daha çox rəqsə yaxın. Rəqsə oynamaq demirəm. Teatrda aktyor kimi oynamaq kimi. Yoxsa aktyor kimi oynamaq, aktyor. Onda başa düşdüm ki oxumaq elə belə, yəni yox, bizim üçüncü teatrda oxuya bilməyən adam oynamır. Yox. Mənim işim dedim, oxumaq, oxumaq mənim yoxsa oynamaq, dedi rəqs eləmək. Ha. Dedim, amma mən sizə bir söz deyim. Oynamağı demirəm, belə yenə də oynamaq deyir, şey oxumaq. Cavid, yox, bizim teatrda oxumaq. Oxuya bilməyən adam oynamır. Oynamaqdır və təbii ki, aktyorluqdur. Yəni üçü birindədir. Biri olmayanda artıq insan axsır, aktyor axsır. Biz yəni musiqili teatr aktyorluğu fakültəsini bitirmişik. Peşəkar vokal dərsi almışıq. Respublikamızın xalq artisti Azər Zeynalovdan. Buradan onu salamlayıram. Öpürəm, sevgilərimizi, sayğılarımızı sunuruq. Hüseyin də müəllimi olub, mənim də müəllimim olub universitetdə. Sonra da biz sınaq müddəti mən keçmişdim. Götür vermişlər daha doğrusu mənə sınaq müddəti. Mən əsərləri ilə təhvil verdim ki, burdan onu da salamlayıram. Nazim Həcəlibəyov, bizim teatrımızın baş dirijoru, prezident mükafatçısı, əməkdar incəsənət xadimi. O məni sınaq müddətsiz götürdü. Hüseyin isə rəqqas kimi fəaliyyətə başlamışdı. Rəhmətlik Hacı Baba Bağırovun ideal seçmişdi onu özünə. Həmişə izləyirmiş onu və onda aktorluğa həvəs yaranıb. İmtihan verib aktorluğa girəndən sonra da elə Hacı özü onu çağırıb aktorluğa keçirdi. Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Elada. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Məktəbdən danışdıq da, gəlin hər birimiz məktəb illərinə qayıdaq, amma məndə çox uzaq deyil. Sən məktəbi təzə qurtarmısan. Çox keçmiş, belə təzə qurtarmışam. Sən məktəbi təzə qurtarmısan. Bantik indi çıxartdım, gəlinim evirə. Bax, oxumaq kimi problemin yoxdur. Yəni, səni səhnələrdə görürük, toylarda da görürük, müəyyən tədbirlərdə də görürük. Bəs nə vaxtsa sən də aktris olmaq istəmirsən mi? Aktrisa kimi fəaliyyətim olub. Olub? Əslində olub, bəli. Aha, harada olub? Və eyni zamanda mən Şəfiqə Zeynalovadan, Şəfiqə Məmmədovadan da dərs almışam. Çünki biz Bakı Musiqi Akademiyasında oxuyanda vokal dərsindən əlavə biz səhnə mədəniyyəti dərsi də keçirdik. Daha sonra isə jurnalistika üzrə Nərgiz Cəlilovadan dərs almışam. Və ASTV-də 2 il əməkdaşı olduğum, çalışdığım müddətdə veriliş apardığımda oranın akademiyasını bitirdim. İkinci təhsil olaraq. Və daha sonra 2 il ATV-də işləyəndən sonra ATV-yə keçid aldım. ATV-də bizim bir serial var idi, Leyli və Məcnun. Yadınıza gəlirsə, ha, o serialda obrazımda olur. Sahil ustadan dərs almamısan? Yox. Mühərri ustası mən, kimi. Maşallah belə olsun elə
26 yaşında kimi elə hamıda dərsini gəlir. Hə, gedirik, davam edirik. Amma bir şey danışım, ustalıqdansa gözəl əhvalatdır. Danış. Elə tam da məqamına düşdü. Virus nə qədər düşüyüm, antivirusla danışım gedir. Deməli, bir gün gəlirəm, mən də art direktor kimi fəaliyyət göstərirəm. Bir neçə restoranlarda və şirkətlərdə işləyirəm. Onların şov proqramları hamısı mənə aiddir və xaricdə də var bu restoranlar. Sən nə vaxt yaşayırsan? Mən elə işləyə yaşayıram. Başqa bir anım yoxdur. Mənə zəng vurdular ki, texniki bir problemlərimiz var səs sistemində. Səs rejissorları ilə səhər tezdən əlaqə girmək demək olar ki, qeyri-mümkündür. Əksəriyyəti axşam saatlarında işləyirdi. Mən baxmayaraq ki, tədbirdən 2-də, 3-də çıxıram gecə, səhər saat 8 tamam, artıq oyaq oluram 8-in yarısı. Gəldim, hamı orada danışır, indi direktorlar falan, biz də tədbir təşkil eləmişdik restoranımızın içərisində. Projektorda bunların proqramı gedməlidir, hazırladığı slide show və s. Mən də girmişəm, babbalaca belə xanımda baxırlar ki, oradan toku çıxardır, bura taxır, buradan su bu tartır, onu düzəldir. Axırda bunlar hər kəs özünü təqdim edəndən sonra dedilər ki, bəs böyük bir holdingin art direktoru, gəlin onu da alqışlayıq və mən çıxdım qarşılarını belə abadokda balandırmışam. Dedim, ümumiyyətlə belə, yəni texnik kimi fəaliyyət göstərirəm, lazım olanı zəyin vura bilərsiniz. Xaladinik ustası, işıq düzəldirəm. Dəli dostlar, əgər evinizdə su boruları ilə və yaxud da ki, yayda kondisionerlərlə bağlı tez-tez problemlər olur, belə bir probleminiz Cavid varsa, Elladanın Instagram səhifəsində müraciət edə bilərsiniz. İstənilən kondisionerlər, hətta 30 il bundan öncə çıxmış kondisionerlərin belə təmirini həyata keçirməkdədir. Bunu musiqili formatda edirik, hətta bunu da unutmayaq. Yəni, musikant olduğumuza görə, əlbəttə ki, bu musikalin sopravarjiyası da var. Bəli, oxuya-oxuya evinizdə təmir işləri görəcək. Yeganə müğənnini dəvət edir hal-hazırda, ifası ilə verilişimizi davam elətdirsin. Təşəkkürlər, nə gözəl ifa idi bu? Kimin aranjmanı? Bunu mənim üçün aranjman eləyib. Deməli, çox sevilən DJ-dir Webo, Həsən, amma ideya mənim idi və eyni zamanda biz orada biraz diri oyunu, onu da köhnə filmimizdən götürmüş element olaraq, afro ritmin üstünə yığılıb, amma qırılma ritmlər də var və eyni zamanda Nəlbəki rəqsi də içərisində var. Mən bizim milli musiqini çox sevirəm deyə və indi son layihələrim haus olmasına baxmayaraq etnomuğam üzərində yazmışam. Musiqisi də sözləri də hamısı özümə aiddir son yazdığım bəstələrin. Ekvatorun uzunluğu nə qədərdir? Əslində, baxır sizin istiqamət alacağınız nöqtəyə, ona görə dəyişirik. Çox maraqlı danışır. Doğrudan da baxıram, elə bil ki, Google-a search vermirsən nə isə. Əslində, efirə çıxan insanların, mən düşünürəm ki, hamısı da olmasa, əksəriyyəti belə maraqlı danışmalıdır. Valla maraqlıdır, əladır. Səlist, ifadəli, bitkin fikir ifadə eləməlidir. Neyiniyək ki, çox təəssüf ki, son dövrlərdə, efirlərdə bu cür ifaçıları, bu cür qonaqları çox az gördüyümüzə görə artıq bu danışıq bizə çox maraqlı gəlir və hesab edirik ki, nəsə dəyişiklik var, nə bilim, tarix muzeyindən gəlib, bilmirəm, fərqli adamdır. Gəl açıq danışaqda, harada görmüşsünüz belə danışaq? Mən məsələn deyirəm də... Mən özümü də elə danışan insanlar sırasında gördüyüm üçün təəccüblənmirəm onun elə danışmağını və mənim iştirak elədiyim bütün məclislərin əksəriyyətində o qonaq qismində yarım saatlik qəri ifa eləyir, gedir hansı məclislərdə ki, mən aparıcı oluram, əzizim Cavid. Mən də... Kəlində düşün mənim üstümə. Başlayın. Sənə bu lazım idi, Cavid. Başlayın. Bu, sən niyə susursan? Görürsən, qadınlar birləşiblər, kişiləri təkdirlər. O, elə özünü müdafiə eləyə, elə mənə istəmədiyi üçün, bu aləmə baş qoşmaq istəmədi. Dedi, mənim yerim teatrdır. Mən bu show business, bu toy, bu məclis, mən belə yerlərdə ağzə verə bilmərəm. Mən də dedim ki, Ebiyo, sən vermirsən, özün bilərsən. Mən özümü də müdafiə eləyərəm, yeri gəndə sən də müdafiə eləyərəm. Yaxşı, baxın, deməli... Mən ümid edirəm ki, amma həyatımda çıxacaq insanı müdafiə eləməyimə ehtiyac qalmayacaq. Çünki nə qədər güclü olsaq da, nə qədər iradəli olsaq da, məqsəd yönlü olsaq da, şəxsən bu mənim fikrimdir. Mən daha sərt və xarakterli bir insan istəyirəm həyatımda olsun. Ona görə bəlkə də hələ ki, subayamı, yəni... Mən müdafiə eləmək deyəndə demədim, qol döyüşlərinə gedirəm söhbət yerinə. Yox, razıyam, razıyam, yox. Yəni, söhbət tamamilə fərli bir temperamentdən Məncə də virus artıq öz işini görür, anlamadı. Nə oldu? Yox, mən onun fikrinə hörmətlə yanaşıram, mən də öz fikrimi açıqlamaya çalışıram ki, Hüseyin kənardan belə
mənim müdafiəmə ehtiyac durmuş kimi görünə bilər. Amma bayaq o xanım gələnə kimi, Elad xanım gələnə kimi də mən sizə dedim ki, onun evdə necə sərt qanunları var, o evdə tamam başqa cür insandır. O qədər ciddi adamdır ki, evdə. Sən özü evdə kim göstərə bilər sənin? Gerçekten o çok ciddi adam değil. Bela. Onda bir tane reklamlar da seslendir. Reklamlar. Bela. Şimdi. Şimdi. Özünüzü şanslı hesap edirsiniz. Ne? Özünüzü şanslı hesap edirsiniz. Mən bəli, çox şanslıyam ki, Hüseyin kimi birinci həyat yoldaşım var, məni dəstəkləyir hər mənada. İkinci özümü şanslı hesab edirəm ki, bu yaşımda Şərqdə yeganə teatr olan Azərbaycan Dövlət Akademik Musiqili Teatrının solistiyəm. Kifayət qədər baş rolların ifaçısıyam. İnsanların, yaşıdlarımın əfsanə hesab elədiyi aktör və aktrisalardan səhnə bölüşürəm. Hələ-hələ onların sevimlisiyəm. Bu dəqiqə hansı istəyirsiniz birinə adlarını desəm, yəni kimlər? Zəng eləyib haqqımda canlı efirdə fikir soruşsanız, mənə də maraqlı olar ki, nə deyər? Daha niyə şanslı olmayayım? İki gözəl evladın anasıyam. Maşallah. Daha bundan artıq şanslı olmaq üçün nədir? Sağlamam çox şükür. Sevdiklərim, doğmalarım yanımdadır. Hər kəsə arzulayıram. Niyə şanslı olmayayım ki? Şans nədir ümumiyyətlə? Üzümüzdəki təbəssüm. Çünki şansı cəlb eləyir. Mən ümumiyyətlə şanslıyam ki, bugün dünyaya göz açmışam yenidən. Ona görə də mənə zəng vuranda verilişimə hər gün deyirəm ki, bugün mənim ad günümdür. Bəs sizin? Yəni, insan hər gün həyata doğulmaq bir şansı var. Hər gün nəsə edəcək bir şansı var. Və zatən də bu həyatın bir bəlli bir sonu var. Bunu bilərək yaşayırıq. Ona görə də şansı nələrdəsə deyil də sadəcə atdığım adımda, aldığım nəfəsdə və bugünkü gün burada efirdəyəmsə, sizinlə birlikdəyəmsə, bu cür şanslı insanların yanındayəmsə, demək ki, mənim də bir şans payım var. Bu qədər sadə. Sən evdə də kəpənək bəsləyirsən belə? Ay, kəpənəkləri çox sevirəm mən. Hətta inşallah toyum olanda istəyirəm qalıb rəxsinlər belə. Mənə elə gəl ki, sən yuxudan duranda sənin başının üstündə kəpənəkləri də uçur belə. Səhrayı rəhdə o qədər xoşbaxtsa, maşallah. Olur, olur, belə baxıram. Anam arada deyir ki, abala, böyük. Mənə elə gəl ki, arada dinləmək lazımdır valideynləri. Yəni, böyüyüb neyinəyəcəm ki? Yəni, nə dəyişəcək? Maksimum üzümdə qırışım artacaq yaş keçəndən sonra. İnsanın içi nədirsə, ətrafa da onu gətirir. Və nə qədər yorulsaq da, usansaq da, bezsək də, nəyisə dəyişmək istəsək də, o deyir, boşqabımızda olan budursa, bundan artığını çıxardacaq deyilir. Yəni, içimizdə olan təbəssümdürsə, adi bir şeydən xoşbəxt ola biliriksə, özümüzü şanslı hesab eləyə biliriksə, niyə də olmasın? Doğrudan da deməli, belə insanlar real həyatda var. Yəni, bu adətən biz Disney cizgi filmlərində məsələn görmüşük ki... Mən Disney cizgi filmlərini hələ də baxıram. Amma mən sizə bir söz deyim. Mən bir şey deyim, üzr istəyirəm, sözünüzü bağlan gətirəm. Ya, sən mənlə babat zarafat eləyirsən burada. Ya da ki, gəl belə eləyək. Bu yayda bir üç gün sərgi keçirilək və o sərgidə səni sərgiləyək, insanlar gəlsinlər, belə xoşbəxt insan görsünlər. Olar, niyə olmur ki? İnsanlar mənim yanına bilirsə, niyə gəlir? Hərə bir pozitiv nöqtəni uğurlayıb gedmək üçün. Amma çox təəssüflər olsun ki, mənə bu pozitiv məqamı gətirəni tapa bilmirəm həyatıma. Mənim işim insanlara günəş kimi işıq saçmaqdır. Amma doğrudan maşallah gününüz olsun. Belə bir deyim eşitdim təzəliklə. Doğrudan da Nəzakət xanım var, güclü bir diyetoloqdur ondan. Dedi, qızım. Mənim də müəllimim bir kursda mənə öyrətdi. Dedi, sən günəş olmağa davam elə. Amma elə bilmə ki, səndən alıb aparırlar. Sənin yerin zaten günəşin tutduğu bir nöqtəsi var oradır. Amma deyir, olduğun yerdə davam eləməyə qalırsansa, yəni öz yerini bərkidmiş olursan, hər gələn qoy payı nədirsə onu alıb geçsin. Gördün ki, yorulmuşsan, imkan bir ay gəlsin, biraz tutqunlaşdırsın havanı, sonra təzədən günəş kimi hər kəsin yatına doğarsan. Mən əslində fikirləşirdim ki, səni fizioterapeutin yanına göndərim. Amma yəni yavaş-yavaş... Başqa yeri gedir. Yavaş-yavaş. Amma bir şey də bu. Amma mən deyərdim ki, səni həyat koçu kimi artıq peşəkar şəkildə
həyatdan əlini üzən insanlar, misal üçün, sənə baxanda yaşamağa yenidən tutula bilər. Motivatorsan. Çox gözəl. Mən sənə bir söz deyim. Deyirsən, günəş kimi işıq saçırsan, falan beşməkən, güləşdə toxunmaq olmaz da bilirsiniz də. Yəni, günəşə toxunmaq olmaz, sadəcə oranın bəhrələnmək lazımdır. Yəni ki, sənə də toxunmaq lazımdır. Qeyri mümkündür. Bəhrələnmək lazımdır. Çünki bu qız əsəbləşsə, mən bilmirəm, yəni bu illərin bu əsəbi ondan nəzər çıxacaq. Yəni, qabağınızda bir monster ola bilər. Amma yəni. Belə bir şey deyim də, monster bu boyda uzaq başı dindinin əvəzinə hansısa bir başqa bir şey ortaya çıxsa da, yəni maksimum o, özümə qapananda, yəni özümü pis hiss edəndə, çox o, duyğusal olduğum dönəmlərdə yenə də insanlara kobudluq edə bilmirəm. Özlüyümə çəkilirəm, depressiyanın dibinə gedirəm, koç bürcüyəm. Amma koç bürcülər kimi dəhşət çılğın da deyiləm. Yəni, sözümü, mənim baxışım yetərlidir ki, insan amma mənə dönüb bir kəlməni əlaqə edilməsin. Amma liderlik nəvəsi koçlarda həmişə vardı. Artıq, yəni, danışıqla tərzim. Bəlkə də nəydən irəli gəlir. Harada böyümüşsünüz belə? Anamın yanında. Ha, evdən çıxartmıyorlar yəqin sizi. Yox, əslində bir, evdən çıxartmıyorlar deyəndə ki... Keçmişdən partlayış filminə baxmışsınız, Brendan Fraser'ın. Bəli, bəli. Ha, yəqin baxmışsınız da, o 36 il o yerin altında qalır və saf o bir insan olaraq cəmiyyətə çıxandan sonra... Yəni, mən dedəm, mamamın yanında, yəni, anamın yanında və... Güclü bir sevgidən ortaya çıxmışam, onun sayəsində belə qalıram. Amma normalda, yəni, belə bir məqam var ki, əslində bu uşaqlıqda elə demək olar ki, bir qismini evdən çıxmayaraq bayara keçirmişəm və bu da əlil arabasında qaldığıma görədir. Amma həyat mənə belə bir şey öyrədib ki, gözü yaşlı insanlar görmüşəm ailəmdə, peşmançılıq çəkən, təəssüflənən və eyni zamanda insanların gözlərində fərqli simalar görmüşəm. Hər daim bir tutunacaq güc tapmışam ki, yəni qaçan insanları görəndə, atlanan insanları, uşaqları görəndə, onların eləyə bildiyini mənim eləyə bilmədiyim bir məqamda heç bir zaman içimdə kin və yaxud hansısa qısqanclıq olmayıb. Gəlib ağlayan valideynimin gözünün yaşını silmişəm, o da əl arabasında gəlmişəm təbii ki. Yəni bir gün mən də yeriyəcəm. Demişəm. Buna görə narahat qalma. Ona görə daha çox təhsilimin üzərində çalışmışam və həyatda bir şey öyrənmişəm ki, ayaqlarım işləməyəndə əllərimlə toxuculuğu öyrəndim, rəsim xətti öyrəndim, simlərlə işləməyi öyrəndim. Bir müddət sonra paralic keçirdim və qollarım belə məndən imtina eləyəndə insanlarla ünsiyyət qurmağa çalışdım və onları dinləməyi öyrəndim ki, bu da bugünkü gündə mənə doğrudan da böyük bir bəhrələrini verir. Elə bir gün gəldi ki, mən hər şeydən üzüldüyüm və qırıldığım bir məqamda yenidən bir qapını, universitetə qəbul olanda belə, dəfələrlə döydüyüm qapını yenə də döymüşəm. Yəni, ayağın işləmirsə əlin var, əlin üzərində yeriyəcəksən. Əlin işləmirsə çəkəcək rəsmi bir gözün var. Gözlərin görmürsə hissiyyat duyumun var. Allahın hər birimizə bəxş elədiyi o qədər gözəl nemətlər var ki, bunların içində həyata tutunacaq mövqeylərimiz çox güclü olmalıdır. Bugünkü gündə çəkdiyim bəzi bir problemlər var. Onun içində yenə də yorulmuram, yenə də usanmıram, yenə də o pozitivliyimi qoruyub saxlayıram. Bəlkə də gecələr yuxusuz qalıram bəlli bir səbəblərdən. Amma bu belə məni həyatda yaşadığım anda üzümdən təbəssümün əksi olmağına gətirib çıxarmır. Mən unutdum hər şeyi, bütün problemləri bugün. Mən sənə bir söz deyim. Yəni, doğrudan da neçə yaşına qədər sən arabada olmuşsan? 9 yaşından 15 yaşına qədər ümumiyyətlə demək olar ki, 20 yaşına. Düzdür, bəzi uşaqlıq dövrünə düşüb, amma uşaqlıq dövrünə düşməyinə baxmayaraq... Əslində uşağın ən qaçıb. Hə, uşaqlar məktəbə gedəndə və yaxud da ki, gördüyünüz kimi insanda nə qədər həyatda problemlər üst-üstə gəlib və... Təbii ki, burada maddi sıxıntılar da var, burada digər psixoloji sıxıntılar da var. Hamısı üst-üstə gəlməyinə baxmayaraq, insan içində inamı və yenə də şükür qalır. Bəli, bəli, bəli. Şükür qalır. Əsas, çox gözəl nümunədə əslində. Əsas şükür etməkdir. Bəli. Şükür eləyən qız, ifa alaq səndən. Alaq, gəlin bir yerdə oxuyaq. Bu arada səhv eləmirəmsə, varsan yanımda səslənəcək. Nə xoş ki, mənim yanımda da bugün sizin kimi insanlar var. Nəğmənin sözləri də, musiqisi də özümə aiddir. Nə gözəl, nə gözəl. Buyur. Ay, bravo. Bu qızı İstanbulda, deyəsən, toyda ilk dəfə olaraq gördüm. Bəli, İstanbulda bir yerdə idi. Şəhriyar Əbilov idi, sən idin. Xəyyam Nisanov da səhnə alırdı orada. Bizdə Alim Qasımov da səhnə alırdı. Sonra Brilliant Dadaşova da bizdən səhnə alırdı. Can Xalib də səhnə alırdı o toyda. Mən də səhnə alırdım o toyda.
Hamısı da yanında da yazdık Mustafa Ceceli yadından çıkıyor. Aa, Mustafa Ceceli de kalmıştı. Ha, o da var idi doğrudan. Ha, yok ben o söhbet toydan getmirdi. Söhbet ondan geldi ki aparıcı kimi tanıyırdık. Yani Astra'da seni görmüştü ama bir ifaçı kimi ilk olarak orada gördü. Ve kıza dedim ki senin uzağı bir il, il yarım vaxtın var ki sen tanınacaksın. Ve keçdi bir il. Bəli, bəli. Bir ilə yaxın. Elədir ki, var. Ondan sonra şəssidə rastlaşmışdı. Bəli, bəli, bəli. Neyse, sən hələ hər şeyin qabaqdadır. Ona görə sükanı belə saxlamaq lazımdır. Dəyərli dostlar, bugün sevgililər günündə fikirləşdik ki, həkimləri dəvət eləyiriksə, onlar da bir cütlük olmalıdır. Bəli. Nəinki teatrda, sənətdə, hətta həkimlərin arasında da əl-ələ verib, ailə qurub və öz fəaliyyətlərini davam etdirən insanlar var. Kəpəz Hospitalından istəyərdim ki, endokrinoloq İlkin Əhmədov və fizioterapevt Gülnar Əhmədlini dəvət eləyək bura. Hoş gəlmişsiniz. Hoş gördük. Əyləşin zəhmət olmasa. Mikrofonlardan birini olar mı? Hoş gördük. Deyirəm, əslində Gülnar doktora müraciət eləyəcəkdik. Biz bəzi problemlərimiz var Elada xanımla bağlı. Elada xanım, daha ətraflı məlumat verə bilərsiniz deyək. Əslində, hə, ətraflı məlumat verə bilərəm. Tam belə ətraflı yox, hə, yəni. Tam ətraflı eləməyək. Gəlin, belə eləyək də. Mənim problemimi efirdən sonra həll eləyək. Aha. Biraz sentimental moment olduğu üçün çox istəmirəm. Yəni, mən onu demirəm. Yəni, deyirəm, hə, bu həkimliydi, yəni, yoxsa... Rheumatoloji problemdir. Rheumatoid artritin bir növüdür. Sizdəydi, yoxsa... Revmatoloji problemler adeta birinci akşamınız xeyir olsun. Adeta revmatologun sahəsi olur. Ama bəzən kronik, mesela revmatoid artritte, belə deyim, kroniki olarak ağrıların müalicəsində fizioterapiyadan istifadə olunur. Hı-hı. Biz onu tam araşdıraraq. Bəli, bəli, mən sizinlə razıyım. Sadəcə olaraq iltihabi proses olmadığı halda, sinəvəl maddə ilə bir problemi yoxdursa oynaqlar arasında, o halda fizioterapiyalar olur. Əks halda fizioterapiya ziyan verə bilər, iltihablaşmada. Bəli, əgər iltihabı proses falan dəyişə bilər və bu deformasiya gətirib çıxarır. Biz Elladanı Google-la sinxronizasiya eləmişik. Və istənilən mövzuda ona müraciət eləyə bilərik. Neçə ildir siz evlisiniz? 2007-ci ildən. 2007-ci ildən bu yana 16 il. 16 ildi. Ha, elə 15 il sizlərdir, 16 ildə sizlər. Bu sevgililər günüdür, bilirsiniz də. Bəli. Nəsə bir hədiyyə olur yoxsa? Bəli. Nə? Mən maraqlı, həkimlər nə hədiyyə eləyir bir-birinə? Özəl hədiyyə olur. Hər halda onun üçün bir simvolik mənası olan bir şey olur hər halda. Bu 16 il ərzində mən o qədər stajım yoxdur, ona görə. Yəni, 16 illik stajı olan var burada, 15-16 illik stajı. Yox, evlilik təcrübəsi. Nə qədər fira? Nə qədər düdün? Bax, deyəcəm indi. Ha, demirsən, 23 eşitdim, ona görə deyirəm. Ha, onun üçün. Bu 16 il ərzində ailəni qoruyub saxlamaq üçün nə etmək lazımdır? Bax, bu dəqiqə yeni evlənən insanlar var, ailədə problemli olan insanlar var. Bax, nə etmək lazımdır? Bir-birinə qarşı yox, iki nəfər də bir nöqtəyə baxa bilmək, xırda məsələləri güzəşdə getmək. Məsələ açılmışkən bir şey deyim, deyir, adətən iki dost var imiş, birinin ailəsində daimi problemlər olurmuş. Digər dostu buna qonaq gəlir, görür, bu fikirlidir. Bunu dartıb aparır öz evlərinə. Təsadüfən bunlar nahar eləyirlərmiş, bu digər dostun ailəsi, hansı ki bu fikirli olan dost da bunlar deymiş. Təsadüfən su qrafini qoluna dəyir evliyəsinin, kişinin, dostunun, düşür yerə, sınır. Həm yoldaşı, həm də özü qrafini qaldırmağa çalışırlar. Yəni, o bundan üzr istəyir ki, mən görmədim, düz yerə qoymadım, yəqin sən dəymişsən ona. O deyir, yox, mən sənin günahın deyil bu. Hərə öz günahı öz üzərinə götürməyə çalışır ki, yəni, bu gərək mən baxıydım da, belədir. Ona görə bundan dərs götürür, gəlir öz evinə dostu, deyir ki, bizdə hamı haqlıdır, orada hamı günahkardır. Hə, yəni,
Burada nəticə nə çıxartma olar? Google-a müraciət eləyək. Google-a müraciət eləsəz, mən belə deyərdim. İnsanlar kompromisə getməyə bacarmalıdırlar və münasibətdə haqlını axtardığımız halda biz xoşbəxtçiliyi unutmuş ola bilərik artıq. Yox, əgər biz xoşbəxt olmağı istəyiriksə, demək ki, haqlını deyil də günahı üzərimizə götürməyi bacarmalıyıq və bunu paylaşmağı da bacarmalıyıq. Günahı üzərinə götürəndə daim insan yüklənmirmi? Bilirsiniz necədir? Ümumiyyətlə mövzuda xanımın. Çox gözəl əslində bir fikri ifadə elədi doktor və mən elə gəlir ki, çox insanlar özünə nümunə götürə bilər onun dediklərinə. Bir məsələ var ki, mən evdə mənim qabımı sındıran, orada qrafin sınır, səhv eləmirəmsə, heç kimə güzəşdə getmirəm. Hələ-hələ gəlirəm 6 dənə stəkanımın 5-ini görürəm orada, 6-cını tapmayan da gəlirəm ki, Hüseyin, nə vaxt sındırmışsınız? Özünüz deyin, axtarmayayım da, nə olar, deyin mənə, axtarmayayım. Yəni, mən biraz ev işlərində belə biraz hamaratam qab-qaşığa, süfrə düzənlə, bəlkə də biraz zarafat kimi səslənir, amma özü yaxşı bilir ki, mən onları güzəşdə getmirəm, onda həməncə agresivləşirəm. Mən hiss eləyirəm ki, ümumiyyətlə, evdəki bütün qabları yığışdırıblar, sən ona görə arıqlamışsan belə. Yox, mən artıq bilirəm ki, əgər 6 qabdan biri sınıbsa, axşam o artıq o 6-6 da yerində olmalıdır. Çünki xəsiyyətini bilirəm ki, gələcək, uşaqlar əsəbləşəcək, ay, mənim qabım belə oldu, ağlayacaq. Deyirəm, ay, qız qabdır da, təki insan sınmasın. Amma bilirəm ki, yəni, bu da belə insan. Onun üçün gedirəm, alıram, deyirəm, bax, bu da sənin 6-cı qabın. Belə. Mən də belə güzəşdə gedirəm də. Bax, burada deyim, nərək. Niyə, biri o dolandı, biri su olmalı. Yox, var. Mən demək olar ki, qazandığımın çoxluğun qab-qaşığı xərcləyir. Və mən o qab-qaşığı özüm üçün istifadə eləmirəm ki, mən Hüseyin axşam məndən bir stəkən çay da istəyəndə, özü desin ki, mən ona necə gözəl sunum eləyirəm çayı. Mən elə çayı götürüb xurmanı karubkada da soyuducudan çıxardıb qoyaram qabana ki, bu çay, bu da bu da. Desin, mən ona necə sunumluqda gətirirəm, necə təqdim eləyirəm. Hiss eləyirəm ki, çayla xurmadan başqa heç də vermirlər sənə. Yox. Məsəl üçün, səhər saat 6-dır. 6-dır, maşallah. Məsəl üçün, adam var ki, səsə oyanır. Adam da var ki, iyə oyanırsan yuxudan. Yəni, keks pişir evdə, nəsə pişir evdə, yəni ətli bir şeylər. Səhər saat 6-dır, deyirəm ki, səhər hələ 6-dır. İmkan ver yataq. Yəni, mən bu iyidən yatamıram. Amma o ki, qaldı yemək məsələsidir. Mən səhərlər yemək yiyə bilmirəm. Yəni, bu məndə, belə deyək, mənim... Həm də ki, yəni, mən rəqqas olmuşam deyə, mən nə qədər yesəm də, məndə, yəni, kökəlmək yoxdur. Onun üçün də mən səhərlər duraram, bir stəkan çay içərəm, bir saatdən sonra yemək yiyirəm, amma gün orta axşam mən yaxşı yiyirəm. Aydındır. Doktor, bu kökəlmə ilə bağlı, yəni sizə daim müraciət edirlər, çünki bu sizin sahənizdir. Amma aşırı dərəcədə arıq insan olanda necə? Birinci növbədə maddələr mübadiləsinin tipindən asılıdır. Əgər o insanda, hər insanlar eyni deyil. Bütün göstəricilərinə görə hər insanda digərindən bir fərqlilik tapmaq olar. Əqli qabiliyyətində, fiziki göstəricilərində və s. Ona görə buradakı özəlliyi araşdırdıqdan, yəni ortada bir xəstəlik, bir metabolizm problemi yoxdursa, təbii ki, bunu öz axarına buraxmaq lazımdır. Burada bir irsi genetik meyillik də var. Baxsan, elə ailələr var ki, orada davamlı olaraq onun atasında, babasında və yaxud da ki, qadın tərəfdə də bir çəki artımı görə bilirsiniz. Adam həqiqətdə də xəstələrimiz olur ki, gəlir deyir, bax, yazdığım, yediyim listə budur. Bunu yemişəm. Tam olaraq kalorini hesablayanda insanın gün ərzindəki xərclədiyi kaloriya qədər, demək ki, bu heç bir kalori birikimi mümkün deyil burada. Yəni, onun irsi özəllikləri var, onun qan xolesterinləri var, qaraciyər metabolizmi var və s. Biz bunu bizə müraciət edən, çəki artımı olan xəstələrdə detallı araşdırırıq. Birinci növbədə hormonal fona baxırıq. Əgər qalxanvarı vəzi, yəni zob problemi yoxdursa, çünki bir çox hallarda tənbəl zob çəki artımına səbəb olur və yaxud da aşırı çəki azlığı, yəni arıq olan insanlarda qalxanvarı vəzinin hiperaktivliyi, yəni zəhəri zob rast gəlir. Belə durumlar inkar edildikdən sonra baxılır digər biokimyəvi parametrələrə. Yəni, əgər çəki artımı olan adamdırsa,
Ola bilər ki, irsi xolesterin problemi var. Bu da günümüzdə çox tez-tez rast gəlir. Yəni, adamın qaraciyər fermentləri ki var, hansı ki yağları parçalayır. Onlarda ciddi bir zəiflik var. Yəni, istənilən bir qıda yağ yeməsə belə yağa dönüşür. Ət yesə də, çörək yesə də, meyvə də yesə, bu yüksək miqdarda xolesterin yığılması və çəki artımına irəli gəlir. Yəni, ona görə mütləq qaydada belə bir pasientləri araşdırıb sonra danışmaq. Ona görə, əgər arıqlamaq və ya kökəlmək istəyirsinizsə, yəni öz başına bunu eləmək düzgün deyil. Həkim məsləhəti ilə olsa daha yaxşı olar. Reklamları isə biz həkim məsləhəti olmadan da verə bilirik. Reklamlar. Dəyərli dostlar, istəyərdik ki, hal-hazırda Elladanın ekskluziv bir mahnısı var. Vardır. Ekskluziv olaraq bizim üçün hazırlanıb. Bəli, bəli. Bu arada onu da vurğulamaq istəyirəm ki, bu nəğmə hələ heç bir efirdə səslənməyib. Nə acəb öz efirində səsləndirməmişsən? Öz efirimdə inşallah olacaq da. Nə olar ki, mənim efirim ya sənin efirim. Mənim üçün o qədər doğmadı ki, sən olan məkanlar. Ona görə qoy xüsusi olaraq sənin efirində olsun. Bu arada Aynuri Adir qızıya da xüsusi təşəkkürüm var ki, məhz bu nəğmə üçün. Bravo. Təşəkkürlər. Maşallah yaraşırsan. Çox yaraşır. Səhnə də sənə yaraşır. Həm səsin, həm də ki, xüsusən də qeyd etmək lazımdır. Bu tədbirlərdəki o pozitivin var sənin. O enerjini insanlara aşılaya bilirsən. Maşallah olsun. Və belə ifaçılarımız doğrudan da, deməyim ki, çox azdır, amma azdır. Bu arada vurgulanmaq istəyirəm. Doğrudan da Aynur Adir qızıya, doğrudan da çox gözəl bir nəğmədir. O qədər gözəldir ki, mən bunu ilk dəfə eşidəndə aşıq oldum nəğmənin hər bir kəlməsinə. Çünki deyir ki, bəlkə bir gün nə olsam gedərəm, öz dünyamda sevgim ilə itərəm, nəhayət ki, səni mənim bilərəm deyir. Və bu nəğməni, bu kəlmələri ərsəyə gətirən, bunu aranjman edən Samir Şirinov oldu. Bilirik ki, yəni hal-hazırda Azərbaycanda ən gözəl aranjmanlar elə Samir Şirinovun əlinin altından keçirdi. Ona və Aleqa da masterinə görə, Svideniyə görə çox böyük bir təşəkkürüm var. Kəmalə xanıma sözlərinə görə mahnının nə yaxşı ki, belə gözəl komanda ilə işləməyə bugünkü gündə tək canımı olduğum halda belə gücüm yetir. Sənin hələ qabaqda deyə o komandalarının işləməyin. Hələ ki, biraz dar elə gör. İnsanların yerini dar elə bu səhnədə. Gör elə nələr görəcəksə. Təzə gəlmişsə. Xeylisi ilə. Yox, xeylisi yox. İndi sənin bu şey var. Android kimi belə danışmağım var. Müsbət-müsbət danışıqlarım var. Onlar yavaş-yavaş sönəcəklər. Amma bir şey dediyim də, misal üçün. Doğrudan da çox gözəl bir sətirdir. Və bu deyilmiş bir kəlmədir yazar tərəfindən. Deyir ki, üzümüz üzlər görsə də ən əsası öz üzümüzü itirməyək. Yəni, məqsəd bu həyatda zətən biz yetəcək qədər sigma görürük. İnsanların ən gözəl günlərində özlərini tam idarə edib, eləyə bilmədiyi anlarında görürük. Ən əsası odur ki, oradan çıxanda o yorğunluqdan, o əzilmiş halımız belə olsa, üstümüzə hopan o enerjini evin içinə gətirməzdən öncə özümüzdə həzm eləyə bilək və özlüyümüzü itirmək. Hər nə olursa olsun, istər səhnəsi olsun, istər çörəyi olsun, istər bu hansısa bir məclis və ya məkan olsun. Yəni, bu cümlələri həzm eləmək üçün mənə 3 gün vaxt lazımdır. 3 gündən sonra mənə zəng vurarsan. Metabolizmin zəifləyəcək. Bax, 3 gün ərzində əgər həzm olursa, metabolizmin zəifləyəcək. Sən başa düşürsən, biz dayılaqla işləyən dövrdə böyümüşük. Yəni, bizim biraz o... Katricilərimiz zəifdir. İndi sizdə terabaytlardır yəqin ki, biz katricdən çalışmışıq. Ona görə xayiş edirəm, bu informasiyanı aram-aram ötürün bizə. Yeni nəsil aparıcıları. Yəni, biz çatdırmırıq. O zaman aram-aramdırsa, mənim aram-aram nəğməmdən də bir parça oxuya bilərəm. Deyir, öyrəşirəm sənsizliyə aram-aram, səni də aram-aram, hər sözün yalan, yalan, yalan. Beyləm, Gültar. Mən gəlin ən yaxşı yavaş-yavaş sağollaşırım. Çünki bir az da verilişi aparsam... Sabah gələcəksiniz verilişi, Cavit. Sabah mənim səhər çəkilişim var burada. Yəni, ona görə mən bir az sabahki qonaqlarına rahat söhbət eləyə bilim deyənə... Sənətdən getməyi düşünmürsünüz?
Sənət görək də sezona çıxıb, sezondan qayıdacam, qayıtmayacam bilmirəm yəni. Yox, mən düşünürəm ki, doğrudan da sənin simanda, sənin kimi gözəl aparıcılarımız var ki, elə başda sən olmaqla əlbəttə ki, siz öyrədə bilərsiniz. Mənim kimi gənclərə, mənə və bugünkü gündən sonra da öyrənəcəyim çox şeylər var, hələ ki, elə sənin özündən və sənin həmkarlarından. Təşəkkür edirəm, uğurlar diləyirəm sənə, yeni verilişində də səhnədə də təbii ki, Hüseyn. Suallarım qaldı yeri. O qədər suallarım var idi, qaldı. Ona görə sizə də təşəkkürümü bildirirəm. Çox sağ ol, minnətlərəm. Bayramınızla mübarək. Çünki səhnədə də hiss olunurdu sizin sevginizdə, sizin bir-birinizə olan hörmətinizdə. Ümidvarıq ki, 16-nın yanına sıfır artırmarsınız çox olar. Yəni, o qədər... 15-di, 16 onlar da. Hə, 15. Elə sizə də sıfır artırmağı heç arzu eləmirəm. Yəni, arzu eləmirsiniz. Yox, 100-150 il istəyirsiniz. Ümumi vuranda 190-a gəlib çatacaq o. Köçələrimiz, köçücələrimiz bizi çox gözəl xatırlaya bilər ki, babamızla nənələrimiz, ulu nənələrimiz çox gözəl. 190 eləyir, 150 eləmir, 150 evliliyidir. Sən də 190-ı keçir. 190-ı keçir. Ona görə yəni sağlam yaşayın. Amin. Əsas odur sağlam yaşayın. Sağlam, xoşbəxt, firavan, hüzür içində. Sağlamlıq olanda bu da olur. Və bu da olanda xoşbəxtlik də olur. Yəni, sağlamlıq birinci gəlir və sağlamlıq üçün müraciət eləmək lazımdır bizim həkimlərə. Sizə də təşəkkürümüzü bildiririk. Deyirəm ki, əvvəl müğənnilər arasında, məsələn, belə də bu qalmaqallar, fanlar olurdu. Daha sonra keçdi idmançılara. Bugün ən aktual ulduzlar həkimlərdir, yəni bilirsiniz də bunu. Hansı efirə baxırsınız, maşallah olsun, həkimlərdir, bir-birinin bəhsinə gedirlər. Amma Kəpəz Hospitalında çalışan həkimlər başqadır. Yəni, bunu Kəpəz Hospitalı bugün var, sabah olmaya bilər sponsor, amma həm Süleyman bəyə, həm də ki, orada çalışan həkimlər çox gözəl tanıdığım üçün bunu deyirəm. Həm mədəniyyəti ilə, həm də ki, pasiyentə olaraq, yox dost olaraq baxırlar. Düzdürmü? Öz növbəmizdə bizə yaradılan şəraitə görə Kəpəz Hospitalı özlərin təşəkkürümüzü bildiririk. Bəzən gəlirik, pasiyentlərlə bağlı müəyyən mövzularda fikir bildirə bilirik. Doğru bilinən yanlışların önünə keçə bilirik. Yəni, bəzən cəmiyyətdə geniş hüsət alan hər hansı bir təhlükəli fikir sağlamlıqla bağlı onun yanlış olduğunu buradan bildirə bilirik. Nə qədər adamın şəfa tapmasına bəzən bizlər vəsilə oluruq, nə xoş bizə. Bir də günün özəlliyi ondan ibarətdir ki, bu sevgililər günü bilirik ki, Allah rəhmət eləsin, Fərizan, ruhunu Allah şad eləsin, belə deyək, qəbirlər nurlandı olsun. Onlar bizim şanlı tariximizi yazıblar. Buna görə onların hamısının ruhu qarşısında baş əyim. Təşəkkür edirik. Allah rəhmət eləsin. Əlavə edəcəyiniz? Bir daha təşəkkür edirik. Bir mövzuya toxundunuz, amma qısa sürətdə deyəcəm. Dediniz ki, bu günləri artıq həkimlər. Amma bu gün bizə geri dönümlərə nəzər saldıqda kifayət qədər insan bizə deyir ki, doktor, xəstəliyimiz haqqında, məsələn, yaşlı insanlar, məsələn, bizim kontingent adətən yaşlı insanlarda oynaq ağrıları, onurğa ağrıları. Yəni, onların, belə deyim, sosial şəbəkədən istifadəsi kifayət qədər azdır, Google üzərindən məlumat toplaması azdır. Onlar adətən televiziyadan bizi izləyirlər və nə qədər biz mariflənmişik. Yəni, bizim işimiz bugün əslində düzgün marifləndirməkdir. Yəni, belə deyim, xəstəliyiniz haqqında hansısa bir simptomu vaxtında biləndə, Həkimə də müraciəti düzgün olur, vaxtında olur və müalicələri də nə qədər, belə deyim, həm məsrəf cəhətcən, həm vaxt cəhətcən, belə deyim, xeyirlərinə sonlanmış olur. Təşəkkür edirik sizə. Haranısa ağrısa dərman atıb keçər deyə fikirləşməyin. Həkimə müraciət edin və sonda isə sevənlərin bir dueti olacaq. Bəli, əslində bizim bu duetimiz analarımız haqqındadır. Bilirsiniz ki, bu dünyadakı ən böyük sevgilərdən də biri elə bizim anamızdır, vətənimizdir, ana sevgisidir. Bütün analara ithaf edirik. Təşəkkür edirik.